Bir çox xanımlarımız sobada toyuq qızardarkən onun qurumasından şikayətlənir. Əgər bu reseptlə toyuqlarınızı marinə etsəniz, evdə sobada manqal dadında toyuq hazırlayacaqsınız. Al marketin zəfərə özəl fürsətlərindən xəbər tutan kimi vaxt itirmədən marketə yollandım. Demək olar ki, bütün məhsullar endirimdə idi. Şəhərzad düyüsü götürdüm, hansı ki, sırf al marketdə var, bizim südün qatıqlarından, finalın endirimdə olan tomat pastalarından. Yalnız al marketdə satılan kəramal yağlarından götürdüm və bir çox ədviyyatlar. Mağazadakı təkliflər 26 oktyabrdan 8 noyabra qədər davam edir. Lazımı bütün ərzaqları çox sərfəli qiymətə al marketdən aldım. Həqiqətən də ailəm üçün hər şey aldı. Keçək reseptimizə. İşə ilk öncə toyuqlarımızı doğramaqla başlayırıq. Daha sonra bir gözəl yuyub ədviyyatlarını əlavə edin. Duz, istiot, paprika, pul, biber, sar, köşk əlavə edirik. Ardınca tomat pastası, duru yağ, qatıq və mayonez. Bunları bir gözəl qarışdırıb soyuducuda yarım saat dinləndirin. Təklif edərdim ki, əgər bu yeməyi səhərsi gün bişirmək fikriniz varsa, bir gün öncədən marinə edin. Daha sonra isə soba listinə sosu ilə birlikdə əlavə edin və sobada 180 dərəcədə bişirin. Mən bu yeməyi qarnitürlü pilavla servis edəcəm, çox ləzzətli olur. Bu qədər, yeməyimiz hazırdır. Əgər bu reseptlə sobada toyuqlarınızı hazırlasanız, əsl manqal dadını əldə edəcəksiniz. Dadı, qoxusu, görünüşü, ləzzəti hər biri möhtəşəm. Yeyən hər kəs reseptini sizdən soruşacaq. Bu qədər, nuş olsun, al marketdəki fürsətlərdən mütləq yararlanın.